Axşamınız xeyir olsun, dəyərli dostlar. Harbə televiziyası həftənin birinci günü yeni iş həftəsinə başlayırıq. Deməyim ki, tam enerji ilə enerjimi orada qoydum, gəldim. Çünki iki gün ezam olunmuşduq Gəncəyə, Toğanaya və buradan Gəncə əhlində salamlayırıq. Çox qonaqpərvər, çox mehriban, çox ab-hava orada istəyirdi. Buradan da Faiq müəllimə təşəkkürümüzü bildiririk. Meşə adamına, özü bilir, buradan olan salamlar çatdırırıq. Bizə çox gözəl xidmət göstərdi. Bütün komandasına təşəkkürümü bildirirəm efir vasitəsilə. Və hara gediriksə o sevgini, o coşkunu görürük axşam. Və buna görə də sevinirik. Sevinirik ki, sevgi var. Sevgi varsa, biz də varıq. Və bugün sizin təbii ki, alqışınızla, o sevinç hisslərinizlə efirdəyik. Həmişə deyirsiniz, Zaur oğlum gəlsin, Zaur balam gəlsin, Zaur qardaşım gəlsin efirə, bir bizim feyziyab etsin, xoş etsin. Və bu gecədə yenə də o fikirdə, o düşüncədəyik. İki saatlıq efir Aribədə, həmin Zaur Akşinin çalğısı. Və bugün sevilən qonaqların nəğməsi sizə xoş ab-hava yaradacaqdır. Bugün kimlərin ad günüdür? Təbrik edirəm ad gününüzü. Qeyd edirsiniz, yubileyinizdir, yoxsa neçə yaşınız tamam olursa onu bir az sonra biləcəyik. Və bunun üçün də ad günü olan kəsin bir şəkilini götürürsünüz. Adını, yaşını yazmağınız vacibdir. Adını, yaşını yazın, bizim WhatsApp nömrəmizə göndərin. İrəliyən dəqiqələrdə onu efirdə, monitorda təqdim edəcəyik. Və Məlhəm Hospitalından Qumru xanım yenə də dəyərli dostlarımız gələcək gələn həftə. Burun əməliyyatını edəcək bir nəfərin bunun əməliyyatı, amma keçən həftə etmişdi, indi burun əməliyyatının kipsi burada açılacaq və görəcəksiniz həkim necə həkimdir. Biz nələr-nələr edirik və sizin üçün edirik, kökələnləri arıqladırıq, 130-dan 180-ə qədər olan çəkidən əziyyət çəkən insanlar bizim Mahmud həkimimizə müraciət edə bilər. Bu mədək işçirtmə əməliyyatıdır, şəkilinizi çəkin. Kök və halda onu bizim WhatsApp nömrəsinə göndərim. Şəxsi İnstagram səhifəsi Zaur Kamal, bitiş hərflərlə yazırsınız, İnstagramdan bizi izləyirsiniz. İnstagramda təbii ki, uşaqlarınızın videolarını da göndərirsiniz şəxsi postuma, belə deyək. Və oradan da mən o videoları görüb uşaqlarınızı da efirə dəvət edirəm. Şirin şəkər uşaqlarınızı, istedadlı uşaqlarınızı, onlarla söhbətimiz də olur. Bizə bu uşaq üçün rubrika da var. Dəvət edək, gecəmizə başlayaq. Tural Davutlu gəlir və onun gözəl bir nəğməsi bugünkü gecəmizə başlıq edəcək və daha sonra kimlər gələcək bir-birindən gözəl ifasların nəğmələri, təbii ki, musiqi tövbələri sizin üçündür. Tural Davutlu oxuyur həmin zaurda. Salamlayıram, dəvət üçün təşəkkür edirəm. Yeni ifalarından yoxsa? Yenidir, bəli. Xeyirli olsun. Təşəkkür, çox sağlamınız qədər. Mənzurə gəlir Mirələm Mürsəlli ilə bir yerdə, duet ortağı ilə artıq neçə illərdir ki, artıq onlar bir yerdə oxuyurlar və həmişə Mənzurə xanım Mirələm siz efirlərə çıxmır, deyir Mirələm və məni çağır, zağır. Mirələm Mürsəlli və Mənzurə Musayeva dueti. Xoş gəldiniz. Can, salam əleyküm. Yenə də həmişəki kimi gözəlsiniz. Gözəl də libas giyim, gözəldir. Mənzurə, çox var olun. Sənlə yoxdur. Sağ olun. Mən də sizi salamlayıram. Bizə baxan tamaşaçıları salamlayıram. Hər zaman izləyin. Həmin Zaur efirdədir. Mirələm, xoş gəlmişsən. Miri. Xoş gördük. Təşəkkür edirəm. Mirələm, Mürsəl, deyə oraya Mürsəlov yazılır. Mürsəlliyəm, Zaur. Bəli, familiyam Mürsəllidir, ona görə. Mən qardaşlarım Mürsəlovdur. Mən axırıncı olduğuma görə mən Mürsəlli. Kefin necədir? Kefim çox şükür, yaxşıdır. Mənzurə dəstəyi çoxdur? Çox, hədsiz çox. Sağ olsun, Allah var eləsin Mənzurə xanım. Boş-boşuna etmədi bu duyetləri. Bəli. Afərin. Var olsun. Salamlayıram bizi izləyən hər kəsi. Ekran qarşısında bizi izləyən hər kəsə Allah can sağlığı arzu edirəm onlara. Çox sağ olun ki, Zaur mənim, sizə bizi dəvət edirsiniz hər dəfə, dəstəksiniz Mənzurə xanım başda olmaqla. Siz də hər zaman dəstək olursunuz. Çox sağ olun. Çox sağ olsun. Əyləşmirirsən orada. Mənzurə xanım, siz də burada əyləşin. Bəylər o tərəfdə, xanımlar da bu tərəfdə. Bugün qonağımız da var, Özbəkistandan qonağımız gəlir. Burdan, nə gözəl. Amma Gəncəyə getdik, ay Zaur çəkəndə dedim ki, Aytəkin xanım, siz gələcəksiniz, hökmən Bakıya. Birinci gün efirdə olmalısınız, o da dedi, canla başla Zaur gələcəm, çünki onu bir az sonra yanaq şərəmini ifa etdirəcəm və möhtəşəm ifa eləmişdi, görək bugün. Amma sazını yadından çıxardıb, evdə qoyub, Akşinin sazı ilə görək alınacaqmı? O birisi sazı gətirib, qoşulmayan sazı. Neysə, gələndə... Akşin buradadır, evi yox. Akşin buradadır, yola... Deyir, saz yaddan çıxır. Akşin olacaq, sənin sazını alınan. Deyirim, Akşin buradadır.
Sən hələ bir klavişi tap ora qoy, sonradan sazı verərsən. Aytəkin Qəmbər qızı gəlir gecəmizə. Bu gecə təbii ki, gözəl ifaçıların gözəl nəğmələri sizin üçündür, dəyərli dostlar. İstirahət edəcəksiniz axşam çağı. Bravo, Aytəkin xanım. Xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun, hər vaxtınız xeyir olsun. Bu saza qoşulmur, tamaşaçılar. Var axı yeri bunun. Bunun yeri var, bəli. Hətta qoşaq da belə. Qoşaq da. Ay, Tural, var axı burada, mən soruşdum. Qoyuz sazında ifa eləsin. Necəsiz? Nə var, nə yox? Çox sağ olun, yaxşı olun. Təşəkkür edirəm sizə. Mən Allah rəhmət etsin. Gültəkin də şey ifa eləyirdi siz. Gültəkin. Doğrudan? Əlbəttə. İkiniz bir, yəni, əkiz idiniz yoxsa? Əkiz idik. Əkiz idiniz? Bəli. İkinizin də bir yerdə, yəni, çıxışlarınız var da? Bəli, bəli, var. İctimai televiziyada, AzTV-də çox. Hansı ifalarınız? Baş tatildi, değişməmiz. Dubeytimiz, Ceyranım. Neçə uşaq sevdi? Ceyranımı mən bəstələmişəm. Hansı Ceyranım? Hamı oxuyan Ceyranım. Sizin bəstəninizdir? Bəli, bəli. Yadında mı bir yerdə? Bəli, bəli. Yaxşı. Yazmışsınız özünüz onu? Bəli. Buyurun, oxu da onu. Canlı oxuyaram da. Haa, qəşək. Əyləşin, xoş gəlmişsiniz. Bugün yenə deyirəm, Özbəkistandan qonağımız gəlib. Biraz sonra onu da dəvət edəcəyəm. Amma Elnara Bəxtiyarlı gəlir bir dəfə ol bizim efirdə. Bu ikinci efir verilişidir. Və nə deyirsən, Mənzurə? Deyirəm, xoş gəldin. Mən sizdə olmuşam da, deyəsən. Danışın, siz söhbətləşin. Elnara xanımın ifası gəlsin, eşidək və özünə dəvət edək. Xoş gəldiniz. Təşəkkür edirəm, çox sağ olun. Necəsiz? Siz necəsiz? İkinci dəfə? Üçüncü dəfə. Bir dəfə də Akşin Fatih ilə olmuşam. Onu, səsinizə nə olub? Xalqımız sağ olsun, hər gün bir bölgələrinə çağırır, dəvət edir, yorğunçuluqdan səsim batıb. Dostlar, dəvət edəcəyik indi Özbəkistandan gələn qonağımızı. Adı Yodgora Qoypova. Qəribə addır. Baxaq, hansı xanımdır, görüntüyə bir keçid edək. Apel attılar səni, mənə şir attılar, eşkimizi alcattılar, fitnə fasad mən nə bilim. Həsrətindən sənin dərdinlə çöllərə düşmüşəm xəbərin var mı? Ça bilmirəm el arasından dillərə düşmüşəm xəbərin var mı? Mən gecə yarınama yazdım, görən necə məndən uzalırda. Bir dəfə bu halı sormaz mı? Kifayətdir, bildim. Gitarasını gətirib, akustik gitarı, hə, onda möhtəşəm olacaq. Dəvət edək, Yodgora Qoypova. Salam, Melik, xoş gəldiniz. Xoş bulduk. Adınız Yodgora? Yodgora Qoypova. Kim qoyub bu adı sizə? Annem. Ananız qoyub, ha? Ananızdır? Evet, annem. Xoş gəlmişsiniz. Yaşınız neçədir? 21 yaşındayım. Neçə? 21 yaşındayım. 21 yaşındasınız. Özbəkistana gəlmişəm mən, o vaxtlar oldum Zor TV-də. Hətta mənə bir dənə təklif eləmişdilər ki, həftədə bir dəfə proqram gəl, bir Zor TV-də proqram apar. Burada Azərbaycanlılar da çoxdur. Bizi çox yüksək səviyyədə qarşıladılar. Mən dedim, gedib gəlmək, həm də alınmaz məndə. Ən populyar televiziyadır Zor TV, ha? Zor TV ən populyar. Ən populyar televiziyadır. Bu mahnıya, müğənniyə nə vaxtdan başladınız? Özbək dinlə danış, başa düşəcəm, mən də özbəyəm. 12 yaşdan. 12 yaşdan başlayırdın. Evdə var mı oxuyan? Evet. Kim var? Əvət türk dilində, özbəkcə danış, özbəkcə. Dodam. Dodam. Aha. Babamın babası. Babanın babası. Bildim, mən başa düşdüm. Nə vaxt gəldiniz Bakıya? Bugün gəldim. Bugün gəldiniz. Yorğunsunuz. Evet. Bir şey soruşum, xoşbəxtinizə gəldi Bakı. İlk dəfə deyil Bakıdasınız? Yox, ilk dəfə deyil. Olmuşsunuz? Evet. Üzeyir mahnısıdır bu, yoxsa? Üzeyir mahnısı. Tanıysan Üzeyir'i? Evet. Görüşmüşsünüz yani? Yok, görüşmemiştik ama... Yüz yüze yani gelmemişsiniz. Yüz yüze gelmemiştik yani. Dedim Özbək mahnısıyla giriş edək, Özbək mahnısını oxuyasınız. Ən popüler sizdə hansı mahnılardır bu dəqiqə sevilir? Bizdə trend olan kimi sizdə də var belə trendlər? Var. Hansı müğənlərin mahnıları trenddədir bu dəqiqə Özbəkistanda? Bizdə milli mahnılar var. Aha.
Yəni muğam, sizdə muğam var, bizdə də maxam var. Niyə qorxursunuz? Gəlin yaxın, belə çəkin. Bizə qonaq Özbəkistanda məni çox gözəl qarşılamışdılar. Mən də sizi yəni belə qarşılamıram. Burada qalacaqsınız, gedəcəksiniz? Qalacağız. Neçə gün? 6 gün. 6 gün qalacaqsınız. Qohumlar var burada? Var. Onlar da Özbəkistanda olan qohumlarınızdır, yoxsa Azərbaycanlı? Azərbaycanlı. Yox, Özbəkdir. Özbəksiniz siz, tərtəmiz? Özbək. Ata, ana Özbək? Özbək. Gəlin, əyləşin, xoş gəlmişsiniz. Vaxtımız nə qədər qalır? Biz dostlar, bir az sonra Aytəkin xanımdan gözəl bir canlı ifa və bir Özbək mahnısına da giriş edəcəyik və nələr nələr. Bütün bunlar hamısı qısa reklam arasından sonra. Keçək reklamlara.
sazınız deyil, çox təəssüflər. Gözəl idi, əyləşin. Çox sağ olun. Və Özbəkistandan gələn gözəl xanımda akustik gitarada bir ifası təqdim olunacaq. Türkiyədə, İstanbulda olmuşsunuz? Yox. Olmadı heç. Bir dən Azərbaycan, sonra harada oldunuz? Yox, Azərbaycan, Kazakistan, Tacikistan, Rusiya və Kitay. Çox dövlətlərdə olmuşum. Özbəkistan kanallarına çıxırsınız? Evet. Orada tək oxuyursunuz, yoxsa duyet ortağınız da olur orada? Tək oxuyurum. Tək oxuyursunuz. Ən böyük arzunuz müğənni olmaqdır da, axıra qədər. Evet. Sizdə orada, məsələn, müğənni, bizdə biraz çətindir müğənni ilə evlənmək, ailə qurmaq. Sizdə də çətin bir zordur mu? Evet. Orada da çətindir. Evet. Hər adam almır müğənni qıza. Söylərlər müğənni şey, iyi olmaz. Elə deyirlər. Evet. Dostlarınız var mı müğənni məşhurlarına? Yıldız Osmanovla münasibətiniz var mı? Ulukbekov var sonra bizim Tərlanla. Azada Nursayidova. Kim? Azada Nursayidova ilə. Aha, Azada. Azada Nursayidova ilə. Münasibətimiz var. Evet. Orada musiqi təhsili almışsınız. Konservatoriya var bizdə. Musiqi akademiyası var. Evet. Mədəniyyət universiteti var bizdə. Bizdə də var. Şarkıçılık mədəniyyət universiteti var. Orada hansı fakültəni okuyursunuz? Folklor və etnografiya. Özbek folkloru. Neçə uşaqsınız evdə? İki. İki? İki. Bir qardaş, bir bazı yoxsa iki bazı? Yox, bir qardaş. Bir də siz. Evet, abim var. Siz harada yaşayırsınız? Özbekistan, Taşkent. Taşkentdəsiniz. Özbəkistana mən gedən dəfə gedəndə çox gözəl, mənim xoşuma gəldi, çox gözəl bir yerdi. Uçaq amma çox bahadı, təyyarə. Buradan oraya getmək, bahalı. Oradan da buraya gelmək çox bahalı. Çox bahalı. Bilet neçə aldınız, gəldiniz bura? 300 dolar. Bir nəfər 300 dolar? Evet. Bizim pullar nə qədər eləyir? Deyirəm də, gediş-gəliş 1000 manata qədər var. Çox bahadı. 700 manat. Necə? 7 dəqiqə qalıb. Mən hesabıdan keçirəm, bu da maya 7 dəqiqəni göstərir. Ay Allah, bunlar məni öldürəcək. Bu mövzum mən bir tər bitirsəm, yaxşı olacaq Mənsurə. Ay canım. O adam yanında duet ortağı da himzimi başa düşmədirsə də o da çətin olacaq. Battın getdin. Battın getdin. İşçi də səni başa düşür. Verin mikrofonu ona verin. İş orasındadır ki, mən başa düşürəm də. Ona görə yaxşıdır. Bunlar başa... O nə mikrofonda ay Mənsurə? Canlıdır. Aha. Onu niyə verirsən ona? Deyirəm ki, Miri canlı oxusun. Kimdir? Mirini sən idarə edirsən, yoxsa efirdə? Miri mən idarə edirəm. Burada sən idarə edirsən. Bunda qoy onu yerə. Amma... Zahar müəllim nə desə od. Gözəl, bəli. Zahar müəllim nə desə od. Biraz sonra, Tural, səndən bir gözəl yenə də ifa eşidək, qardaş. Oxu, gəlsin. Tural sözü, musiqi kimə aiddir bu? Hamısı mənə aiddir. Sənin mahnındır bunu? Bəli. Kim oxuyub bunu? Bu, çox adam oxuyub. Bu gün də mənə Nadir Kərimov, YouTuber, mənim YouTube kanalımı işlədən. Buradan başqa mı oxuyur elə? Mən də onu görürəm. Nadir Kərimov mənə zəng elədi, dedi ki, bir adam var, bir neçə adam oxuyub bunu. Bir adam var, mahnının müəllif hüquqlarınızı adını mənimsəyib, musiqinizı adını mənimsəyib. Artıq deyir, bizə bildiriş gəlib ki, bu mahnı sizindir, yoxsa onundur. Amma ad çəkmək istəmirəm. Sən nə dedin? Mən heç nə demirəm, mənim ürəyim yumuşaqdır, istifadə edin. Lazım olan hərəkətləri elədik biz. Aydındır. Elnara xanım, duet bir dənə oxu və salam. Akşam Fatih ilə olub duetim. Sonra Balali ilə bu mahnını, gecə-gecə mahnısını elə bir ki, bitişdirib YouTube-a qoyulur. O da böyük bir baxış gəldi ona. Niyə oxumursan Balali ilə oxu da? Oxusa oxuyarım. Münasibətiniz yoxdur. Balali. Xanım, məclislərdə görürük. Oxu xanımla. Oxusun. Buradan işarə elədim. Balali də sabah. Yəqin zəng çalar. Elnara bəxtiyarlıdır sənə deyən bunu. Xanım deyir ki, balalinlə oxuyardıq onu. Bir özbək mahnısı eşidək. Bayaq mahnı oldu Azərbaycan mahnısı, Üzeyir mahnısı. Amma özbək dilində bir ifa istəyəcəm səndən. Gəlsin, oxusun. Yodgora. Yodgora. Adınızı başqa cürə, nəyəcə etmədiniz? Dilə yatan olsun. Yəni, yadqar. Yadqar gibi. Sakit olun, görək necə deyir. Necə? Yadqarlik. Sizdə də var mı bu söz? Yadqarlik. Yadqarlıq. Yadqarlıq. Aha. Babam ölmüşdü. O yüzden mənə yadqara deyə isim. Yadqar edib sənə. Gəl, oxu gözəl bir özbək mahnısı. Sonra sənə akustik gitarada ifa təqdim etdirəcəm. Müzik
Teşekkürler sponsorlara bizi havadarlığı ettiklerine göre. Serdan Mənzura deyir ki, Miriyə bir imkan ver, zar oxusun. Deyirəm, ay Mənzura, onu popüler eləyəcəksən, sonra gedəcək biriylə oxuyacaq, qalacaqsan yana-yana. Mən niyə yana-yana qalıram ki, axır o da nəsə eləməlidir, amma ki, mən öləndən sonra da. Belə yox. Belə yox. Duet Mənzura xanımdan artıq insanla duet oxuyacağım mənimlə. Gördüm. İndi birdən başladı, nə bilim, insanlar... Çiğ süd əmib, bəli, düz deyirsən. O qədər zar görüb ki. O qədər görmüşəm. İnsanlar çiğ süd əmib, həyatda hər şey ola bilər. Həyatda insan hər şey görür, amma bu hamıya şamil deyil. Yəni, mən indi Miriyə şamil eləmirəm onu. A qızım, deyir amma gəlin sən eşit, sən gəlin, deyir amma qızım sən eşit. Həyatda da hər şey olabilir. Həyatda hər şey olabilir. Miri, səndən bir ifa. Sonra isə Darbukada və Akşinlə bir yerdə sintez eləyəcəklər. Özbəkistandan gələn xanımdan gözəl bir ifa təqdim olacaq. Bütün bunlar hamısı bir az sonra. Mahnımı da vermişsən, oxuyur. Daha nə istəyirsən? Mahnımı köşə. Bax, o söhbətlərə qayıt. Belə deyildi. Belə deyildi. Bəli, bu yerə aranjman. Yəni bunu Miri belə aranjman eləyib, qəşəkdir. Çox qəşəkdir. Tural, duyetin olub? O qədər, ha? Yox, çox olmayıb. İstəmirsən mi duyet oxumaq? İstəyirəm, niyə istəmirəm ki? O mahnını çox istəyiblər səninlə, ay salım. Hə, çox istəyiblər. Onu Özbəkistan xalq artisti Mənzura xanım da oxumuşdu. Mənzura oxuyub onu? Hə, oxuyub, bəli. O Mənzura demir, Mənzuradır. Bilirəm də, yadından. Soyadı necədir onu? Soyadını bilmiyorum. Mənzura nə gedir? Mənzura deyə... Elə tək Mənzura. Mənzura kimi tanınır. Əməkdar artistdir orada. Tanımırsınız öz müğənnilərimizi. Ya tanıyorum. Ha? Tanıyorum. Nəsibə Abdullayevanı tanıyırsınız mı? Evet. O xalq artistidir, ha? Ünlülərdən kimlər var tanınmışlardan orada? Burada tanınmışlardan. Yox, orada, orada. Çox şarkıçılar var. Nəsibə. Nəsibə Abdullayeva, Yıldız Usmanova, Ozoda Nursayidova. Kim? Ozoda Nursayidova. Aha. Mən Yıldızı sevim. Munisa Rizayeva var. Bizdən kimlər tanıyırsınız? Üzeyir. Bir dənə Üzeyir. Yox, Terlan Novxani. Kim? Terlan Novxani. Terlan Novxanlı, o da gəlib oraya ona görə. Və Çinar Melikzadə. Bizim ulduzlarımız, starlarımız var. Onları tanıyırsınız, Röya, Aygün, Kəzumova. Amma görməmişəm, hiç görməmişəm. Görməmişəm. Brilliant Dadaşova, Zülfiyyə Xanbabayeva, Faiq Ağayev. Bu da Mənzuradır, bizim Mənzuramız. Bu da bizim Mənzuramız. Azərbaycan Mənzuram. Gəl bura görün bir dənə, mikrofonu qoy. Bu da bizim Mənzura. Ay Mənzura, ay Mənzura. Aləm sənsən. Bunun bir gözəl yoldaşlığı var. O gündə Nizatla oturmuşsan bizim prodüserinə. Toy tədbirdəydiniz. Deyir, bir gözəl insandır. Deyirəm ki, sən onunla yol yoldaşı olaydın, görün. Akşin görək, nə inəyəcəksiniz? Buyurun, Darbukada... Yodqora və Akşin. Bütün Özbəkistana səs salı, elə ifa eləyim.
Nə qədər qara göz oxudu? Yox, hə. Mən mikrofonumu xodun alıb. Kim? Deyil, bırak. Niyə səsini almışsan onun mikrofonunla? Sonra xod verir, elə şey olar. Verir. Elə şey olar, mən buraya qarı təxribat. Gəlsin gözəl bir ifa yanlara Bəxtiyarlıdan. Gecəmizi davam etdirik bu cürə canlı-canlı ifalarla, dostlar. Baxırsınız, Arbedə həmin zaura. Mənzurə, bu yay hara gedək? Hara deyəcəksən, ora gedəcəyik. Hələ mən əməliyyata gedirəm. Niyə? Hə, əməliyyata gedirəm, gözəlləşməyə. Üz dartıq. Hə, gərməyə girəcəm. İnşallah. Bilmiyorum da bəzi bir iki dənə görüm də girmişkən, deyir, molla gəlmişkən ölən ölsün. İndi... Nə vaxt gedirsən? Nə, onudur. 7-si ona arası belə. Tanımış həkimdə, adını demə. Hə. Çox. Hə. Pulla elini yoxsa reklam xarakterli? Reklamdırsa da əlin üz. Üzün belə olacaq. Yaxşı da, qızmadan məni. Gələ pul verirsən ki, ürəklə eləyə. Valla özləri deyir ki, yəni ki, səni gəl dəyişdirək. Əslində, heç dəyişmək istəmirəm. Sən mən gözəl görsək istəyirsən, sən nə lazımdır? İstəmirəm, deyirəm, yox valla. 70 deyirlə sən. Dəyişmək. 70 yaşında... Niyə ki? Hamı 50 yaşında eləyim, mən durum 70-də eləyim. Niyə ki? Qonşudan qalmadı anam. Eləyəcəm inşallah məhərrəmlikdən sonra tamam bir başqa. Ya Rəbbim, ya Rəsulallah, sən özün kömək ol. Sən özün. Anan qoyur? Mama qoymur, amma mən eləyirəm. Anan sözünə qulaq tutur. Yox, hə, yox, yox, yox. Nətər yox, yox. Yox, mama deyir ki, belə gözəlsən. Hə. Hə. Ama kulak asmadın, gördün ailə nə oldu? İndi kulak asmayacaqsan, gevisin üstündə sən al. Yaxşı da zor, qorxuzma məndi. Ananın su böyükdən get xeyr dua al. Xeyr dua almamış, heç yana getmə axşam. Yox, mamamdan olsa mama deyir ki, əl dəymə, əl dəymə. Üstür, əl dəymə, nə olmaq? Yox, hamı gedir, bax əməliyyat. Yaxşı, bir aydan sonra mən Zorayını görəcək. Aytəkin, dur, gözəl bir hava təqdim et. Sonra düetlər, nələr, nələr proqramımızda, dirəliyən dəqiqələrdə. Gəlin, Aytəkin xanım. Gözəl sazda bir gözəl hava təqdim olunacaq və buyursun, alsın görək nə deyəcək. Təşəkkürlər. Təbriklərə keçid edək, onları ad günü münasibəti ilə təbrik edək həmin kəsləri, çünki efir boyu biz təqdim etdik. Kamal 14 yaşı münasibəti ilə atası Fərman, anası Günel, bacıları Məryam Nigar təbrik edir. Biz də təbrikə qoşuluruq.
Müzəffər kişi 59 yaşınız mübarək olsun, nəvələrimizdir yəqin yanınızda. Oğulları Elxan, Orxan, bazısı oğulları Ramin, Zamin təbrik edir. Rəvanı 9 yaş münasibəti ilə babaları Sabir, Akif, atası Gündüz, anası Sevinç, əmirləri Naib, Natiq, bacıları Ələman, Aydan təbrik edir. Təşəkkürlər, bugün kimlərin ad gündür? Buyur, buyur. Mən də anamı təbrik edirəm, sabah ad günüdür. Allah səni başımızın üstünə əksi eləməsin inşallah. Amin. Və sənin sayında bugün bu səhnədəyəm, həmişə yanımızda. Dəstək olub, ha? Biz də təbrik edirik, mamaşam. Biz də təbrik edirik, öpürük. Gəl görüm indi, akustik gitara da görək, nəyə edəcəksiniz? Məsur Özbəkistan da olmuşsan, ha? Yox. Hər yerdə olmuşam. Qazaxıstanda olmuşam, Özbəkistanda. Özbəkistanda bir dən get gör necə yerdir. Ha. Bu yay hara gedək? Almatada olmuşam. Bu yay hara gedək? Demə də alınmır ya, nəsə. Ha, sən də alınmırsan. Ha, işlərimi görüm sonra. Sən işlərimi gör sonra. Maşallah, darbuka da ifadə edir, gitara da ifadə edir. Ya açaq mikrofonu. Azərbaycan dilində bir kəndi şərqim var. Aha. Hələ çıxmamış, amma az var. Yana, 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 yandı gölüm. Bir insan sevdim, sondu gölüm. Onun üçün deli oldu gölüm. Ben onu sevdim, soldu gönlüm. Ben onu sevdim, soldu gönlüm. Deryalar bilir benim derdimi. Ben onu necə sevdimi. Ama o bilmez eşkimi. Özü terk etti beni. Deryalar bilir benim derdimi. Ben onu Mənzurə xanım, oxu elə bu mahnını. Var mikrofon? Bu ikimiz də oxuyaq. O bilməyəcək o mahnını, haradan biləcək? Sən oxu. Çənin ətəyində, güllərin ləçəyində, gözləyir yarım məni. Baharın küləyində, arzu sürəyində, gözləyir yarım məni. Kapon çıxardarsız əlimiz olmasa. Yorulmuşam yalan olan dünyamızda. Usanmışam dərdi qəm dolu dünyamızda. Zalım, ölene kadar birbirimizi sevecekti ay zalım. Bir yaşayıp bir yaşlanıp öleceydi ay zalım. Unutmuşsan, unutmuşsan ya sen ay zalım. Ölene kadar birbirimizi
kazalı. Bir yaşayıp bir yaşmalı böyle Zeydi Aysalı. Unutmuşsan, unutmuşsan diye sen. Mahnısı ifa edin, ritmik olsun. Meşhur mahnılarınızdan birini. Gittik. Olsun, musiqi. Buyur. Bir dəqiqə vaxtımız qalıb. Gittik. Yağmur yağıb yüzlərimlə silərdi. Sevərdim yar sevgimlə bilərdi. Hayırlaşmayı bir söz demək gitərindi. Ay sevgilim vədələri qayda qaldı. Töküldü günahlar yürəyimdə əllər. Hani indi vədələr. Senarmanlar bir vafa ginem yağmurlarda kürünmesin göz yaşlar göz yaşlar muhabbetten gilmesin bu başlar bu başlar küngül bir işan genin dil kaşlar manzil yok bu yıllar kayga başlar ha kıynalıp gitti yürek Ortada sarsan yürek Vaxtga yetmaqlik üçün neler kerak Neler kerak Təşəkkürlər sponsorlara bizə havadarlıq etdiklərinə görə. Mən xüsusi təşəkkür edirəm Elatus Moda evinə. Azərbaycanda çox tanınan bir moda evi. Və qeydim kostyumların hamısı Elatus Moda evindəndir. 5 mərtəbədən ibarət ən gözəl moda evi burada. Təbii ki, keyfiyyətli parçalar, gözəl kostyumlar məhz orada tikilir. Emin bəyə və komandasına təşəkkürlər. Saç düzümünə görə Sulduza təşəkkürlər. Sulduz, təşəkkürlər. Bu həftə gələ bilmədim, çünki Gəncə səfərimiz var idi. Yaxın günlərdə gələcəm, qəşəng bir təraş edərsəm. Çox sağ olun. Gəlişdə görə minnətdarım. Çox sağ olun. Möhtəşəm bir gecə. Canlı ifalar. Sizə də uğurlar arzu edirik. İnşallah qonağımız oldunuz. Dəfələrlə biz həmişə xaricdən gələn qonaqlarımızı dəvət edirik. Və sizin də bugün çıxışınız bizə xoş təsir bağışladı. Sizi də tanımaq bizim üçün xoş oldu. Təşəkkür edirəm. Çox sağ olun siz də, Elnarə xanım. Aytəkin xanım, çox sağ olun. Tural, səni də xalqımız çox sevir. Və inşallah sizə də uğurlar arzu edək. Davamı olsun, gözəl ifalar. Miri, sən də onun əlindən bərk yapış, çünki Mənzura Ruzulu xanımdır. Onunla bir yerdə çıxış etsən, gözəl duyuqlar təqdim etsən, xalq tərəfindən daha çox seviləcəksən. Sağ olaşıram, sabaha qədər deyirəm, dostlar, görüşmək ümidi ilə. Salamat qalın.